Putin'dən gəlibdir, yoxsa Erdoğan'dan gəlibdir bu görüş məsələsi? Onu biz dəqiq burada deyə bilmərik, amma hər halda Putin gedirsə oraya. Bir dəfələrlə ümumiyyətlə Moskva görüşü barədə danışılırdı. İndi Putin gedirsə hər halda mənimlə gəlir ki, hər iki tərəfin çoxsaylı təşəbbüslərinin nəticəsi olaraq bu gündəmə gəlibdir və prinsip etibarilə yəni görüşün harada olub olması da şübhəsiz önəmli məsələdir. İnşallah bir daha təkrar edirəm, güman eləyək ki, çünki Putin də bir qədər təcrid vəziyyətindədir. Bir NATO ölkəsinin gedir fasili, bu onun üçün əhəmiyyətli bir səfərdir. Hətta orada heç kim razılaşdırılmasa belə, bu özü-özlüyündə fakt kimi demək, əhəmiyyətli bir məsələdir. Bir daha təkrar edirəm, Putin bir NATO-nun üzvü olan ölkənin paytaxtına rəsmi görəcəkdir. Pənah bəy, o yöndən baxa bilərikmi ki, məsələn, məhz NATO ölkəsi olduğu üçün Türkiyə vasitəçi ola bilər Rusiya-Ukrayna müharibəsində Putinin qərblə danışıqlar aparmasına, hər hansı bir vasitəçi ola bilər? Müəyyən bir rol, funksional bir rol şübhəsiz ki, Türkiyə ayrılıb da hər iki tərəf bunu nəzərə alır. Bu görüşdə də o moment var, heç şübhəsiz. Yoxsa bilirsiniz ki, bu cür görüşlər, bu cür təmaslar, əlaqələr olur və Türkiyə qarşı hansısa açıq hər halda rəsmi şəkildə sanksiyalar və s. edilmir. Bu onu göstərir ki, Türkiyə belə bir mandatı qazanıb alıb. Amma eyni zamanda nəzərə almaq lazımdır ki, Türkiyə özü kifayət qədər müstəqil siyasət yürüdür və bu yeni bir hadisədir. Beynəlxalq münasibətlər sistemində Türkiyə faktoru, Türkiyə amili şübhəsiz ki, yeni bir hadisədir. Osmanlı dövründən üzvləri Türkiyənin bu cür məsələlərdə bu şəkildə subyekt olaraq aktiv iştirakını biz son illərdə, ki, yəni son təxminən 2000-li illərdən başlayaraq müşahidə edirik və bunun Türkiyənin şübhəsiz artan rolu var. Beynəlxalq əlaqələrin konjunkturu belədir ki, imkan yaradıb buna. Amma Türkiyənin növbəti bir sıraça ehtiyacı var. Mən elə gəlir ki, inşallah Türkiyə nüvə silahını bəyədə edəndən sonra bu vəziyyət daha da yeni bir mərhələyə daxil olur. Və bir maraqlı məqam da var. Deməli, Hakan Fidan o məsələyə də toxunubdur ki, Türkiyə Ukraynanın ərazi bütövlüyünü dəstəkləyir. Bununla belə həm Rusiyanın, həm Ukraynanın taxıllarının dünya bazarlarına çatdırılması üçün Türkiyə vasitəçi qismində rolunda olacaq. Ümumiyyətlə, bu barədə, bu ətrafda həm iqtisadi məsələlər, həm də doğrudan da çox ciddi bir bəyanatdır ki, həm Rusiyanın prezidenti Türkiyəyə gəlir, eyni zamanda... Rusiya dağılması bilirsiniz ki, orada çox ciddi, çətin bir vəziyyətdir. Hətta çəkiliblər o. Qaradəniz məsələn, Qaradəniz bəli. Demək çəkiliblər və hal-hazırda da Kırım ciddi bir şəkildə bu Ukrayna silahlı qüvvələrinin aviasiya və xüsusən bu pilotsuz demək aparatları vasitəsilə hücuma məruz qalır. İndi bilirsiniz, iyun ayına, iyun bu taxıl daşınması dövrünə, yəni o mövsümə qədər vəziyyət elə gərginləşə bilər ki, sözün doğrusu indi gedən müzakirələr bu dediyiniz məsələ ətrafında. Yəni, taxıl daşınması ətrafında xeyri dərəcədə aktualını itirə də bilər, amma arta da bilər, əgər sakitliyi və s. Yaranarsa. Son dövrdə müharibənin intensivləşməsi müşahidə olunur. Rusiya tərəfdən də bilirsiniz ki, çox davakar bəyanatlar, açıqlamalar gəldi ki, biz qələbəyə qədər aparacaq. Düzdür, mən axıncı qələbədən sonra seçkilər ola bilər məsələsini bugün Ukrayna rəsmləri artıq bildirir. Yəni, hər iki tərəf geri çəkilmək belə görünür ki, fikrində deyil və bir çoxlar şübhəsiz ki, kilitlərin Amerikadakı seçkilərə, ki, bu seçkilər demək nə ilə bitəcək? Düzdür, Avropa Birliyi 4 il ərzində Ukraynaya 64 milyard euroluq yardım ayırdılar. 4 il müddət nə edə bilirsiniz, çox böyük bir müddətdir bu hadisələr. 4 ilə gidib çıxmaq lazım. Buna görə Amerika Birləşmiş Ştatlarında bu seçkilərin nəticələrinin necə qurtaracağı şübhəsiz ki, ən azı hətta Trump-ı seçkiyə buraxacaqlar, buraxmayacaqlar, məsələsi də rol oynaya bilər bu məsələlər. Bundan da xeyir dərəcədə asılı. İstənilən halda amma mən belə düşünürəm ki, Türkiyənin rolunun biz getdikcə artan rolunun şahidi olacağıq və mən tez-tez deyirəm, bir qədər də belə çox ekstravagan səslənir. Məncə Azərbaycan da o proseslərə daxil olmaq imkanına və şansına malikdir. Türkiyə suverenliyi altındakı Ağdəniz, Qaralıq dənizi hövzəsində məncə Azərbaycanın hansısa bir şəkildə icarəyə götürüb bir hərbi dəniz donanma bazası yaratmanın da vaxtı gəlib çatıb.
Ümumiyyətlə, Pənah bəy, çox maraqlıdır ki, məsələn, Qafqaz Strateji Araşdırmalar Mərkəzinin rəhbəri, Türkiyəli Profesor Xəsan Oqtay çox maraqlı bir məsələyə toxunubdur. Bildirib ki, hazırda Gürcüstanda başnazir dəyişikliyi və Rusiya ilə Avropa İttifaqının regiona nəzarət uğrunda mübarizəsi diqqət mərkəzindədir və Ermənistanın başnaziri Nikol Paşinyan Gürcüstana etdiyi son səfərdən də söz açıb bildirib ki, bu ziyarət müəyyən mənada rəsmi Tbilisi-nə Azərbaycanla imzalanacaq sülh sazişində onun maraqlarına xələl gətirilməyəcəyinə inandırmaq məqsədi daşıya bilər. Çünki Gürcüstanda da təbii ki bizim bəlli torpaqlarımız var. Mən indi bilmirəm də o nə dərəcədə o məsələyə narahat eləyir rəsmi Tbilisini. Və regiondakı vəziyyəti nəzərə alsaq, normalda iki qonşu ölkə arasında sıradan səfər kimi dəyərləndirməli olan Paşinyanın Gürcüstan ziyarəti hazırda xüsusi bir mahiyyətə rast gəlinib. Çünki Gürcüstan Türkiyə üzərindən Ermənistana gedən malların transit nöqtəsində yerləşir. Ermənistan-Azərbaycan arasında imzalanacaq sülh isə Gürcüstanı iqtisadi cəhətdən kənara itələyə bilər. Belə bir şey mümkündür mü? Yox, yəni orada çünki məyən, burada artıq Bakı-Ceyhan məsələsi var. Yox, müəyyən dəyişikliklər baş verir, amma prinsip etibarilə indi bilirsiniz, yolların müxtəlif yerlərdən getməsi var, sonra Qərb-Şərq dəhlizinin işləməsi Gürcüstana aktuallığını saxlayır, ərazi və coğrafiya olaraq. Prinsip etibarilə məncə elə bir narahatlığa əsas yoxdur. Sünni şəkildə bunu gündəmə gətirməsələr. O halda bunun həlli yolları fərqlidir. Həlli yolu əvvəla Cənubi Qafqaz ölkələrinin daxili sərhədlərini yumşaltmaqdır. Yəni, nəqliyyat üçün, ticarət üçün, yük daşınması üçün, hətta əmək miqrasiyası üçün. Nə ehtiyac var? Yəni, bu Cənubi Qafqaz özü bir vahid bir iqtisadi tamdır. Və təsəvvür edeyim bir anlığa ki, Ermənistan və bizim aramızdakı sərhədlər, ən azı çox rejim gediş-gəlişlə bağlı və s. kimi məsələlər, bunlar rejim yumşaldılır. Ondan sonra məsələn bu Qərbi Azərbaycan dediyimiz məsələdə də əhəmiyyətli dəyişiklik baş verir. Kim istəyir, gedə bilir, yaşaya bilir, hətta vətəndaşlıqlarını qəbul eləmədən də. Ermənilərdən də, əgər arzu edən olarsa, prinsip etibarilə gələ bilər. Bu cür təfəkkür dəyişikliyi də olmalıdır. Ermənilərdə o proses çox çətin gedir. Yəni, sərhədlər ümumiyyətlə yumşaldılmalıdır. Yəni, yeni sərt sərhədlərin olmasına ehtiyac olur. Perspektiv gələcək strategiya ümumiyyətlər. Ona əsas siz deyiniz ki, bu necə həll oluna bilər? Daxili sərhədlər götürülməlidir. Hə, ermənilər bunun narazıdır. Çünki onda deyirlər biz Azərbaycan tərəfi həm əhalisi çoxdur, həm iqtisadi gücü artıqdır. Gəlib bizi tutacaq. Amma təcrübə göstərir ki, ermənilər az ola müəyyən dövrdə, məsələn, keçən əsrlər, ondan əvvəl, bütün bizim Cənubi Qafqaz daxil gəlib toplanıb bütün iri şəhərləri, sonra belə ən açar yerlərində, həllici yerlərdə oturub məskunlaşmışlar. Yəni, say məsələsi heç də elə bir məcrul olmuyor. Hə, o başqa bir məsələdir ki, ermənilər nəinki bu ərazilərdən, hətta bəzən deyirlər ki, genosidən məruz qalıblar, soyulma, güyablar etdiyi təmizləmə gedir. Bəs Ermənistanda niyə görə azalma gedir? Ermənistanda onları genosid edib etnik təmizləməyə məruz qoyulmaq, orada da azalır. O başqa bir obyektiv bir prosesdir. Ümumiyyətlə, Məlahat Hanım, mən bir bu mövzuya ki, biz toxunduq, hörmətli dinləyicilərimizin də diqqətinə çatdırım. 25 il, 20-25, 30 il demək, durmaq lazımdır. Yəni, dünya 25-30 ildən sonra tamamilə fərqli bir dünya olacaq. Siz yeni və şəkillənmədən xəritələri, sərhədləri... Bir sözün götürmürlər. Şəkillənmədən gedir. Obyektiv proseslər gedir. İstər demografik sahədə, yəni əhalilərin böyük köçürü baş verir, müəyyən azalmalar, istər mədəniyyətlərin sintezi və o cümlədən ayrılmalar şəklində. Çox ciddi proseslər gedir. 20-25 il təkrarlanan əvvəla duruş gətirmək lazımdır. Məsələn, ermənilər, mən o momentin diqqət edin, təkrar eləm. Yaxşı, deyək ki, Qarabağdan deyirlər ki, soyqırım və yaxud etnik təmizləmə olur. Ya Qafqazın digər yerlərində və Ermənistanda nə baş verir? Ki, oradan da gedirlər. Bu sadəcə, bu həm də bir sosial-bioloji bir hadisədir. Hə, kim qadir olur? Hep bəlkə deyil, bəlkə ermənilər. Duruş gətirirlər, davam gətirirlər və axır və s. Və yeri gəlmişkən mən bir məsələni deyim, bunu daim vurğulayırıq biz və bir daha təkrar eləmək lazımdır. Hər halda 3 gün ərzində o Qarabağdan ermənilərin köç eləməsi bir növ, durub qaçıb getməsi, yəni necə deyirikcə deyək, onu göstərdik ki, bunlar bura bağlılığı haqqında deyilənlərin hamısı boş mənasız sözlər idi. Əvvəla bilirsiniz ki, oradakı əhalinin əhəmiyyətli bir hissəsi kənardan gəlmələdir. Yerli Qarabağda yaşayan ermənilər, mən son bir neçə yüz il deyək,
2'dir, 3'dir. Çok dedesin, çok derine gitti, o kadar değil ama. Yok, olup yani. 200-300 yıl değil. 18. yılda falan da burada kentler olur, meliklikler vs. olur. 300 yıla gitmir. Dikkat edeyim, yok, biraz da evvelde var. Ama az, 5%, 3%. O, ona göre o ehali burada dayanmadı. Şimdi köy Ermeniler vardı, onların ehemmiyetli bir hissesi, mutlak ekseriyeti. Evvela 80'li yıllara gider de kenardan gelmişti. Üstelik bir 15-20 milyede 80'li yıllardan sonra bu Livanlar oradan buradan köçürülmüyordu. Onu bir de kaçtılar. Ermenistan'ın özünde de vəziyyət edildi. Yani aslında ben bunu danışıqlarım necə deyirlər, predmet eləmək istəmirəm rəsmi. Ama her halda tarix, hadislərin geçici subut elədi ki, ermənilərin göre burada avtoxton, yani yerli hali olması haqqındakı məsələlərin heç bir əsası yoxdur. Subut onların buradan təbii bir şekilde köçüb getməsi. Və ümumiyyətlə, erməni soyqırımı deyilən, genosid deyilən, erməni etnik təmizləmə məsələn deyənin özü də artıq ortaya çıxır ki, deyək ki, məsələn, Türkiyəni şərliyirlər, bizi şərliyirlər. Bəs niyə Rusiyadan köçüb gedirlər, buradan gedirlər Rusiya, oradan Avropaya, Kanadaya, Avstraliyaya və Ermənistanın özündən niyə gedirlər? Orada da o zaman. Ben abi, çox maraqlı bir